Sumqayıtda yol nəqliyyat hadisəsi baş verib. Hadisə şəhərin Sülh prospektində qeydə alınıb. Toyota Prius və Xəzər markalı avtomobillər toqquşub. Yol nişanına daha sonra isə ağaca çırpılan Prius yolun kənarına aşıb. Qəza zamanı 2 nəfər xəsarət alıb. Sürücü Murad İmanov və sərnişin dərhal xəstəxanaya çatdırılıb. Murad İmanovun vəziyyətinin ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Elvin Qudrətov, Şəmistan Fikrətli, bugün informasiya proqramı üçün.